Kral nə tərsən? Şükürsən əzizim. Yaxşılıq. Deməli, ənənəvi olaraq sənin mənasız oyunlarla bağlı sənin mənalı fikirlərini alaq. Sheffield United Liverpool. Mən Liverpool üstünə xətt çəkmişəm deyə özümcün. Fikirlərin maraqlıdır. Sheffield United-ın meydanında oynayırlar, Liverpool oynayır. Xəttli Liverpoolun altından çəkib 2-0 deyirəm. 2-0 Liverpool udacaq. Bilmirəm də ola bilər, amma 2-0 2 okey, yəni belə gedəcək ssenari. Nə isə bu Liverpool Axırıncı oyunu bilmirsən. Axırıncı oyunda Liverpoolun oyunu bizə nə təridi? Sən mağar toyunda idin yoxsa ağdaşda? Yox. Normal toyu. İçmişdi. Nə təridi? Vəziyyət yaxşı idi. Yox, Süçan arxasındaydı. Süçan arxasındaydı. Ya sən Liverpool meydanında bizə nə təridi? Elə bir sən içəndə nə təridirsən bu mağarının ortasında? Bax elə. Axırıncı oyunda dedim. Mən izlədim axırıncı futbol oyunu. Oyunda bilirsən kim var idi? Rüşdü, qapıda. Rüşdü? Bəli. Allah razı olsun. Yolla gəlsin. Əziz insanlar, hər vaxtınız xeyir olsun. Mənim adım İlkindir. Telegram, TikTok və e, YouTube-dakı KUP 10, yəni kupon kanallarının, admini, səhifələrinin admini, necəsə rahatdısam, deməli YouTube-dan zaten izləyirsiniz. Ona görə də bilirsiniz hansı kanaldan gedir söhbət. E, TikTokla bağlı da problemimizi oturaq rahat keçidə ala bilərik. Xarici kontorlara üzr istəyirəm böylərdən, amma deyəcəm bu sözü, 66-lıq elyən bəzi şəxsiyyət yoxusullarına görə biz Telegram kanalımızın ə, gizli saxlamışıq, yəni private deyirlər ona ə, və deməli public var, private var, yəni açıq və ya da yəni belə də qapalı. Həm hər kəsə açıq və ya da ki qapalı. Ona görə də ora link üzərindən keçid eləyə bilərsiz. O link üzərindən də necə keçə bilərsiz? Bax bu videonun altına azacıq belə scroll eləsəz, çəksiz yuxarı belə deyək videonu, səhifəni, orada link var. Və ya da ki YouTube, və ya da ki TikTok səhifənin Ə, deməli info bölməsindən rahatlıqla bir kliklə bitli bölməsinə keçə bilərsiniz və siz də bizim ailəmizə xoş gəlmisiniz. İndi dəndən deyək. Ə, deməli belə həftənin ortasındayıq. Yaxşı günlər keçirdirik, çox şükür. Görək bu ə, ruslar demiş plankanı qoruyub saxlaya biləcəyi yoxsa yox. Videonun bu yerində yenə də sizdən bəyəni xahiş eləyəcəm. Bunu biz istəmirik, bunu YouTube istəyir, daha çox adam görsün deyə. Xahiş edirəm, əziyyətimizin müqabilində. Bu futboldu digər adını demirəm. Bu futboldur. Burada hər şey ola bilər. Mənim analizlərim əsasdır burada. Sizin öz analizləriniz mənim analizimin üstündədir. Ona görə də siz də gözəl şəkildə, belə deyək də, analiz edirsiniz, amma biz bu zəhməti çəkirik. Kanan da zəhmət çəkir. Gecədən YouTube-u qoyur, bax, bu montaj edib YouTube-a qoyur, deməli videonu. Ona xatirə like atsaz, burunmuş bu <laughs> o şey vardı. Əməli başda ağlaşma qoyuram. Xoş gədim verlisində rahat çıxa bilərəm də. Kurumuş boğazım, Bekliyorlar yol altında onlar Bir gün beni sorarlarsa suscan Elin kanlı çünkü abi demir kapı bundan Ne özlemi hasret suçu doğasında var Aşağıda gördüğünüz banka hesabına <laughs> zahmet olması <laughs> 5-10 mat gönder <laughs> Bele, dostlar Yani hakikaten hey, de bu <laughs> <laughs> Deməli belə, like-lar da xatırlatdıq deyə yavaş-yavaş keçid edirik proqrama. Yəni gördüyünüz kimi 1-2 gün qabaqcadan çəkirik bu videonu. E, hansı oyundan başlayaq? Gəlin bax burdakı siyahı ilə başlayaq. Kənar keçid eləmisən. Yəni hə sənətkar əsə demə artıqdı da, yəni. Crystal Palace Borough mut. E, burada yəni indiyə qədər South Horse Parkda, yəni Crystal Palace meydanında Premier Liqanın ən az gol vurulan meydanıdır. Bunu qoyuruq bir kənara. Bu çaşdırıcı ola bilər təbii ki. E, bu oyun partliya da bilər çünki borm mod faktoru var. Adamlar Aston Villa ilə ən axırıncı oyununa baxdım. O, yaxşı ki o canlıdan da qəşəq qazandıq. 3-ün üstündə bir həmsal idi. E, Liverpool qələbə Aston Villa-nın ikinci topu 1.90-ın üstündə idi. Adamlar mən VIP qrupa da yazdım ki, adamlar Aston Villa ilə elə oynayırlar. Aston Villa də bu. Elə bir bizim məhəllənin məhəllə ilə oynayırlar soğdandan, soldan, yuxarıdan, aşağıdan hər yerdən gəldi döşüyürdülər. Və bu Bournemouth budur da. Yəni qorxacaq bir yeri yoxdur, çəkinəcək bir yeri yoxdur, itirəcəyi bir şey də yoxdur. O zətn neçə illərdir Bournemouth bu bu formada oynayır, amma qarşısında oyunu tutan Crystal Palace var. Bu texniki analizlərə çox getmək niyyətim yoxdur. Deməli, burada bir şey tövsiyə edəcəm. Gələr, gəlməz bilmirəm. O məsələn dünən <laughs> sizə kurioz bir hadisə də hətta istəsəz danışaram, o Torino ilə oyunu indi məsələn bura gəlməmişdən qabaq dünən Torino ilə oyuna 2-0 hesab vermişdim. Atalantanı qarşılaşa bilərsənmi? Yəni Atalanta də dəhşət komandadır. Sən axırınca Rüşdür Əzbəri izlədiyinə görə, Rüşdür Əzbərin iştirakı ilə keçirilən oyunu izlədiyinə görə, yəni sənə çətindir bunu izah eləmək. Amma Atalanta doğruma qrantdır da, yəni mənim gözümdə. Adamlar 3lü müdafiə ilə oynayır, wingerlər sağa, sola, sağdan, soldan işləyirlər, çapılırlar. Və qarşısında oyunu tutan Torino var. 2-0 hesab çıxırdı. 95-də gəldilər, 3-ün vurdular. Qardaş, tələ olmaq həddinə çatmışam, ə. E? Maraqlısı birsə nədir? Adını çəkməyəcəm, həm başa düşdü hardan. Oyunu şərh edən, oyunu şərh edən qardaşımız o 2-0-u gözləmiş. 3-cü golu vurublar, əsəbindən 3-cü golu şərh eləməyib. <laughs> Mənə yazıb ki, "Allah sənin belə bizi dələlərsən." <laughs> Deməli, yaxın qardaşımızdır. Doğrudan xətrin çox istəyirəm. Bilməm indi bu videonu izləyəcək yox yox. Nəsə alqəraz, abiler. Bu gələr-gəlməz, bu olur. Yəni bu həmsalları açanlar da nəsə bilirlər. Deməli 850 həmsalı, bilmirəm, 21 hesabını nəsə burada göz önündə tutaq. 2021. Çünki Crystal Palace indi bir Otson Edward reallığı var. Adam həqiqətən də Gəminin kapitanı kimi davranır, halal olsun. Borum mudda izah eləmişdi. Çalışacaqlar borum muddu tutsunlar. Mən Kristofolustan qələbə gözləyirəm. Bərabərlik gərövdənişlə götürsəz yaxşı olar. Bərabərlik gərövdənişdən, yəni özünüzü sığortalaya bilərsiz. Baxaq görək bərabərlik gərövdəniş nə qədərdir? 1.55-dir. Çünki Sol Hearts Parkda, yəni Crystal Palace həqiqətən güvən verir qarşısında Bournemouth olmasa baxmayaraq və soruşa bilərsiniz niyə Crystal Palace 2-15 açıblar? Yəni rəqibə görədir bu, burada başqa bir şey yoxdur. Zaten az açsaydılar təəccüblənərdik. Məsələn, Celta, Cadiz. Dünən Nəsenəfer yazdı: ki, "Abi Celta Cadiz onun necə keçəsən bildirməm". Sən dəm qardaş, əmsallarla Celtanın qələbəsi çıxır, amma Celta, indiki Celta, Cadizdən Brazil durumdadır, evində 1-40 neçə açıblar bu tələdir. Əmsallar düz açılmayıb deyə evin qələbəsi çıxır. Və buna fikir vermək lazımdır. E, belə, İngiltərə Premyer Liqasından davam eləyək, hamısını şərh eləyə, sonra kəsəcəyəm DFB Pokal, yəni Almaniya Bundsliqasının oyununa, e, kubok oyununa və başqa oyunumuz da var. Marsel Lyon oyununda toxunacaq təbii ki. Deməli Brighton, Brentford və burada abilər, mən şəxsi düşüncəmdə düzdür. Dünən bu əmsal təhlizi fərqli idi. Bu gün fərqlidir. Yəni bu qlobal çapdadır. Dəfələrlə demişəm. Bu yerli bizim operatorun, yəni belə deyək də, açdığı yox. Sən sən operator sən. Mandısa neçə maaş yazırlar burada? 4. 4 əla. Demə. Dörd, dörd, <laughs> Mən bilirəm amma yoxsa. Deməli Brighton 1.86 açıblar. Açılış həmsalı biraz fərqlidir. Brentford bu həmsala layiqdir elə. Sadəcə düzdür, ikisi də təhlükəlidir və bir-birinə bab rəqiblərdir. Bax E burada məsələ nədir? Mən burada biraz uçmağa üstünlük verəcəm. Bu oyunun düzü nədir? Gol-gol. Bunların başdı başdan bıraxsan səhərə qədər gol vururlar. Burada həmsala baxmaq ehtiyacı yoxdur. 1.48 və ədalətli bir həmsal də əslində. Və burada məsələ nədir? Dəhşətli dərəcədə çox əmsal dəhlizindən gedir söhbət. Gol, gol, x çıxır. Gəlin hətta bir mən oyunu, oy, belə açıldı, hə əsəndə belə asılma da yaxşıdır. Bu 675 1-1 getsə 2-2-yə. Bax belə bir şey fikirləşirəm. Çünki mən inanmıram ki, burdan hansı bir qalib ayrılsın meydandan. Məşhlilər də bir-birinə taydır yaxşı mənada komandalarda. E, yaxşı bir oyun izləyəcək. E, mən Qolqon tərəfindeyim. E, əsas bölməsindən. Bax Qolqon tərəfdarıyam. Uçmaq istəyirsə 3-55-nə x Baxın, ağzınıza batırsa, deyirəm həmişə demişəm, yenə deyəcəm. Burda mən dediyim Allah şükür ki, elə bir proqramımız olmayıb. Dediklərimizin 80-90% gəlir ən azı. Amma əsas analiz sizin analiziniz və analizinizdir və mənim dediyimin heç biri də gəlməyə bilər. Qollu heçəsə -heç, 3.90. Qol-qol x, yəni belə deyək. Və belə bir şey fikirləşirəm alınca batırsak, qollu heçəcə, heç, heç. düşüncəm bu yöndədir. Premyer Liqa ilə təzədən davam edirik bu formada açacağam ki, e, deməli çətini çəkmək. Sheffield Liverpool oyununda toxunmayacam dediyim kimi e, Fulham, Nottingham Forest. E, deməli burada əsas məsələlərdən biri nədir? Əmsallar da təbii ki burada. Yəni gəlin belə dədirəm. Açın özünüz də bir analiz eləyin, gəlin bax bunu silək burdan. Gəl açın özünüz də analiz eləyin bu oyunu. Söhbət bu Fulham Nottingham Forest oyunundan gedir. Özünüz də bu oyunu analiz eləyin. Əsas məsələ, əsas 2 dən faktor var burada. 1. Nottingham Forest-dən təhlükəli rəqibdir, düzdür? Səfər performansına baxın. Səfərdə görn özünü necə aparır? Mən şəxsən bərbad hesab edirəm onların səfər performansını. Və 2. Fulham Liverpool-la oynadığı oyunu oynasa, ki, Nottingham Forest-də qapanan deyil. Liverpool, Liverpool-u 3 tana vuran komandadan danışırıq. Biz və Fulham axır vaxtlar açılışıb. Fulham Nottingham Forest-də evində neçə dəfə gol vurur. Evin qələbə əmsalıdır ə, və yenə də bərabərlikdən geri ödənişdən tövsiyə eləyəcəm. Bu gördüyünüz ki, burada gol-gola falan getmirəm. Bərabərlikdən geri ödəniş 1.40 əmsaldır. Özümüzü sığortalayaq. Həftə içidir. Komandalar artıq belədir. Onlar da insandır, onlar da yorulurlar. Bunu nəzərə alırıq və bunu işin içinə qoyuruq. Ə davam eləyirik Premyer Liqa ilə. Burada deməli 1-2 dənə oyun var. Onları saxlayırıq hələlik. Ə, deməli, burada nə var bizdə? Aston Villa, Manchester City. Əmsallar, əmsallar. Mən heç sevmirəm bu 1-60-larla falan qələbəni götürməyi. Heç sevməyəm. Xüsusilə bax 1-60-1-70 arası ə, qələbələri götürməyi sevmirəm. Amma oyundan qabaq da oturmuşdum. Bir dənə mətnin üstündən gedirdim. Bu analizlərin, bu datanın üstündən gedirdim. Çay içə içə tan uşaqlar var, bir adaşımızdı, oturduq söhbət elədik bir az. Dedi ki, Aston Villa Liverpool City oyununda nə fikirləşirsən? Dedim, abi, burada yenə də bayaq ki dediyim biraz banal səslənəcək, basitcə səslənəcək. Bunlara kənar faktorlar olmasa ki, Cityni Tottenham ilə oyunda baltaladılar. İndi o Carsonu düz dedin də yəqin ki adını Carson, nəsa əhəmiyyətli deyil, o keçəl hakimin adını. Ay görəsən siz fikir verdiniz, məsələn, Jack Grillishin epizodunda sən niyə avantaja vermirsən? Təkbətək gedir. -tək Plus Denis Zakaria momentində düz o nöqtəyə asma gəlir və adamı yıxırlar, yerə heç vara da az qala getmirsən. Deməli sənin niyyətin nədir? Oyunu baltalamaq. Burda da, yəni belə deyək də, mən ikinci məsələ, Keçən dəfə geniş fikrimi yazdım Telegramda. Guardiola Champions League-ı City ilə qazanandan sonra təbii ki, onu Ərəblər yaxşıca gö görüm baxım eliblər. Yəni bu sir deyil, bu bonusu, bu rəsmi bir şeydir. E və birbaşa şəxsən özü də qəbul edədi Qətərdə müəllim. Ondan sonra mən Guardiola-nın siz fikrimizsiz bu e trip atmaqlarını və ən pisodu ki, Guardiola hesabın üstünə yatmağa başlayıb. Məni narahat edən biraz budur. Normalda Guardiola qabaq 3-ün vurdu, 4-ün tələb elirdi ki, vurun. Yəni yenə yəni də Aston Villa öz evində bir dəfələrlə qazanmışıq tayımda vurub, düzdür? Aston Villa evdə tayımda vuran komandadır. Amma burada əsas məsələlərdən biri budur. Sevilla'nın rəhbəri, Villarreal'ın rəhbəri, nə bilim PSG-nin PSG o vaxt Barcelona niyə düzdü o? Bir abortu, comeback var idi, 6-0, yoxsa 6-1, 5-0-4-0-nun cavabı olaraq. Niyə düzdü bilirsiz? Unai Emery'nin cəsarətsizliyindən. Unai Emir o qədər cəsarətsiz məşqçidir ki, zəyifi döyür, amma Guardiola kimi bir qrandı qarşısında görəndə biraz ehtiyat eləyir. Nə bilmirəm sabah nə olacaq, amma sabah dəndə artıq növbəti günə keçir, amma sabahki proqramda da belə deyək. Əmsallılar qonağın qələbə əmsalıdır. Amma məncə City, gəlin burada da biraz uçaq yaxşı. City-nin 2 qolu məncə yaxşıdır, gələr. 1.50 bir əmsaldır. Gol-gol da düşünürəm gələcək. Gəlin baxaq gol-gol nə qədər atıb. O, 1.48-ə. Burada da, yəni gözlənti budda zətn. Ə deməli bütün mərzərlər bölməsindən gəlin baxaq görək ki, hətta burada Aston Villa 1 fora verir və oyun X bitir. 3.90 həmsaldır. Bax bunu metqalamışam. 1.2 civarında bir oyun kimi görürəm bunu. Amma burada əsas məsələlərdən biri City buraxı budacaq. Və City buraxıb uçsa 2.75 həmsaldır. 2.75 City buraxıb uçsa. Yəni siz bunu zaten ideallaşdıracaqsınız. Mən burdadır, artıq bax Guardiola burdadır. Ona görə də əməli başdı mən Cityn oyununu elə oynadı ki, yəni çıxırsan oyun izləmək istəsən də bir futbol fanatı kimi. Özüm atama da yerəm evdə ki, bu proqramı kim tərtib eləyib, hansı gəriz əhəli üzürsün ifadəmə görə tərtib eləyib. Elə bir ki, 2 dənə qardaşım var, ikisinin də eyni gündə, eyni saatda toyudur və sən bilmirsən hansı toyə gedəsən. Paralel bari Leverkusen Dortmund qırğın gedir. Bu tərəfdə də şey ə, City öz meydanında Tottenhamdan tap patara oynayır. 2 dənə oyunu bilmirsən hansını izləyəsən. Nəsə ə, çox dayandım oyun üstündə. Mən boynu belə görürəm. Siz yenə yəni də özünüz analiz edəcəksiniz bunu. Hə, Chelsea artıq özünə gəlib. Pochettino Chelsea-si. Uniteddə də bıçaq sümiyə dirəni var artıq, belə deyək. Bu oyunu Mirəliyə həvalə eləyəcəm. Şəpiklərin kralı Mirəli. Gol-gol gözləməə bilər. Və o gol-golu da əmsahlar da dəstəkləyir. Gəlin 3-3 də nə oyun çıxdı? 0-3. A, yox, üzr istəyirəm. 1-3, 1-1 4-1. Yəni tər təmiz gol-gol oyunudur. Burda statistik olaraq, burda nəsə detallara getmək deyicoxdur. Bu da statistik olaraq bir şey deyim sizə. 1-ci hissəyə çəkək 25. Əmsal qovmaq üçün, 1 manatlıq kupona qoymaq üçün niyə? Çünki United axırıncı və düz xatırlayıramsa, evində, yəni Old Traffordda axırıncı bir nömrəçi tayımı nə vaxtudub? Və siz Chelsea də tayımı uzdurmur. Bax Bunun üzərindən gedib, bu ssenarinin üzərindən gedirəm. Belə, yəni bu statistik bir məsələdir. Time X gözlərim. Bəlkə də bir-birlə qutardı Time, amma belə bu Əndirabadi seçimlərdə təbii ki, əsas seçimim qolquldu. Bunlar bir-birinə vururlar, müdafiədəki boşluqları və sair nəzərə alsaq. Davam eləyirik. Deməli, hə, və salam, yəni İngiltərə Premyer Liqasından heçinə qalmadı. Keçirəm, sabah 6 dekabr, düzdür? Leverkusen-Paderborn bu oyun haqqında sadəcə bir şey deyəcəm. Əmsallar ilk dəfə açılıb. Bütün bazalar üzrə baxdım. Əmsallar ilk dəfə açılıb. 3-5 üstünlə əmsalı fikirlərin necədir? 1.68. Burda nəyə gətirə bilərik? Əmsal qaldırmaq üçün belə ümumilikdə boyumuzə lazım deyil. Sadəcə kimsə deyə bilər ki, kubokdu, falan, beş məkan, OK, razıyam. Padderboarda təhlükəli rəqib deyə gəlmişsən, vura bilər. Burda Chaby Alonso'nun buraxacağı heyət önəmlidir. İkinci və mənim üçün ən əsas faktorlardan biri odur ki, Sarbrüken fiyaskosundan sonra, sürprizindən sonra, faciəsindən sonra həddi deyək. Leverkusenın belə deyək də kubokdakı yolu açıldı ə şəhər gedən ya kuboka gedən yol açıldı. Bayır, Bavariya yoxdur artıq, düzdürmü? Və Liverpul üçün ideal şəkildə, belə deyək, ım, bu da şərait yarandı ki, Çabi Alonso həm də biraz özün sәүrtələ bilər də, məsələn, mən arzulamıram bunu. Allah eləməsin, hətta deyirəm, o qədər arzulayıram ki, Çabi Alonso götürsün bu il kuboku. Kuboku məsələn götürə bilmədi. Sonuncu distansiyanın sonunda, məsələn, əli çatmadı kuboka, ola bilər də. Amma kuboku götürsə də əladır. Liverpul axırınca nə vaxt kubok götürüb? Ona görə də bu kubokada önəm verəcək, mənim şəxsi düşüncəmdə. Və sonra həftə sonu çempionata köçürüləcək. Ona görə də burada sürətli bir start gözləyirəm. 1-ci hissə 1.5 üst, 1.71. Başqa cür əmsalı qaldıra bilmirik. Və yaxud da ki, qanı eləyirsə sizi, oyunu beynimizə oynayırıq. 3.5 üst. Baxaq görək qələbə və 2.5 üstünə qədərdir. 1.28 fikir verin. 1-ci hissədə Liverpul qozunuça 1.33 riskinə dəymir. Oynayırıqsa 1-ci hissə 1.5 üstə oynayırıq. Və yaxodu ki bizə lazım deyil. Nə qədər oyun var. Olaraq köçürənərik. Bax belə bunu izah eləməyə çalışdım. E, sonra Almaniya kuboku ilə davam eləyirəm. Aha, Magdeburg burada vurub. Deməli Sarbrücken - Eintracht. Hə, bu maraqlı oyundur. Tanış gəldi də Sarbrücken. Həmin Sarbrükündür. E, deməli, <laughs> və Sarbrücken - Eintracht 2 dənə oyun çıxdı. İkisində də 2+ iki gol-gol. Yəni Bavariaya vuran komanda Eintracht-a niyə vurmasın? Amma Eintracht da biraz balanssız komandadır. Bunu dəfələrlə izah etmişəm. Amma Sarbrücken evində coşur. Qollar ortalığı ataran 1.52 ilə üst. Uçmaq istəyirsə, uçmaq istəyirsə. Burda deyil. Gəlin bax burdan tapaq onu bayaqki kimi. Ain Traxt udar və gol-gol 2.80 əmsaldır. Belə bir ssenari keçirə alımın ağlınıza batırsa. Bunu siz ideallaşdıracaqsınız zətn. Çox gözəl şəkildə. Sonra baxaq Almaniya kubokundan hansı oyun var biz götürmüşük. Ştutqart yani Borussia Dortmund. Ştutqart Borussia Dortmund Bütünəcə izah eləmə ehtiyac varmı? Məncə yoxdur. Əmsallar da bizi dəstəkləyir zaten. Maraqlıdır bu Almanlarda. Hələ bu gün, yəni çəkilişi biz bir gün qabaq eləyirik. E, görək başımıza nə oynatacaqlar. Yəni Stuttgart, Dortmund. İkisi də məncə kubokdan yapışarlar. Yəni burada rahat bir oyun olmayacaq. Bunun kornerlərinə gedərəm açığı. Korner məsələsini sadəcə biraz ehtiyat etməxdir vaxtları. 2-5-3 toynayaram bu oyuna oynasam, inşallah ki partdamar. Və Hertha Hamburg, ha, və burada artıq biraz danışacağıq, çünki bunlar çox yaxından izlədiyim komandalardır. Hertha Hamburg oyununda əmsallarla dəhşətli dərəcədə çox gol-gol çur. 4 oyunçu da hamısı gol-gol. Pal Darday'ın komandası, bir tərəfdə də Hamburg, o 1-33 açıblar gözlədiyim kimi. Hə çünki bunlara imkan versən bu oyun 5 pursa falan da gedər hətta. Əksiz əmsallarla sadəcə Paderborn Hamburg oyununu 1-2 başa çatıb. Hamburg sanki mərhələni keçəcək. Bu da bir pas olsun sizə, beyninizdə olsun canlıdan falan dəyərləndirərsiz. 2-500 gözlədiyim oyunda, hətta 3-500-də də yəqin ki gedəcək. Ha, yeri gəlmişkən dostlar, bunu yaxşıca analiz eləyin. Bular ikisi də korner komandasıdır, xüsusilə Hertha Berlin. Fikir verin, hətta bax kornerləri udar. Fikir verin, bookmakerlər tərəfə getməyə biraz qala çətinliyi çəkirlər. Burada mən 12 korner falan hətta gözləyirəm. Dardayın komandasının, Dardayın fəlsəfəsi budur. Darday yeriyəmişən kiçik çapda da olsa bir Hertha Berlin əfsanəsidir. Vaxtilə orada oynayıb, kapitan olub. Nə bilim onlara corner olsa 1.42. Məsələn, yaxşı seçimlərdən biri kimi bu görsənir. Ağar düşünsəsəz ki, kuboqun hamısı üst gəlməyəcək, gol-gol gəlməyəcək ki. Bax belə. Fransa çempionatına keçirəm. Fransa Liqa 1. Marsel, Lyon. Sadəcə bir şey deyəcəm, bu əmsallarla çıxan bir şeydir. Lyon bax burdadır. Gattuso da komandanın hətta yığığışdıra bilmir. Hərçənd Rennes-lə falan oyunda özlərini tapdılar sanki. İstəndən halda hansı vəziyyətdə olur olsun, Leonbu qarşısındakı bu həmsal doğru həmsal deyil, mənim şəxsi fikrimdir. Marcel ıı, 1.62. Yenə də deyirəm, əvvəl əvvəla bundan başlayacağıq. Yatana qədər. Keçən dəfə dedim, yenə tutduq. Yatana qədər inşallah bu dəfə yatmarıq. Bunu götürəcəm. 1-ci hissə Marselin qolu. Yəni bir, bir alba və yan çıxdı 6-cı dəqiqədə, 7-ci dəqiqədə penaltidən vurdu, qazandıq. Və salam, 6-cı dəqiqədə oyun bizim üçün bitdi, getdik, dağılışdıq. Yə, bu komanda vururdu, stabil vurur bunu, düzdürmü? İkinci məsələ, yə vurar, inşallah bu dəfə də partlamar, vurar, amma ikinci məsələ nədir? Odur ki, Lyon Time-da bir az oyunu tutmağa çalışır, əsasən Time-da. Amma Marsel də Velodrom-da dəhşət fantastik start götürür. 3 dən oyun çıxdı əkiz əmsallarının. Bax əkiz nöqtə vergülünə qədər 1 milyondan çox oyun var bazada, 1 milyona yaxınlaşır. Çox deməyim, yaxınlaşır. Günü-gündən, günənəzi bir 300 oyun əlavə olunur az qala. Baxır hansı günlərdə də indi. Məsələn, 6 bazardan gəlir söhbət. 3-cü, üç, çünki Norveç liqası, nə mə 3-cü liqa və sərhəddə axır. 3 dənə oyun çıxdı. 1-1, 1-1, 3-1. Sonuncu şans dəliyona verirəm. Hamınızın huzurunda bəyan eləyirəm. <laughs> bir də biraz əmsallara görə fikirləşirəm ki, bir X çıxarsan ki. Elə belə qolqol -qol, qollu heç heçəcə bayaq dediyim kimi bütün mərzəl bölməsinə baxaq. Bütün mərzəl bölməsindən indi bilmən Bəki də Marsel yenə də udacaq, amma qollu heç heçəcə 445. O Lyon faktoruna görə də təbii ki. Elə belə baxdım yani ona. Amma mən burada sonuncu şans verirəm Lyona. Və məncə oyun qolqol -qol olacaq. Şəxsi düşüncəmdir, çünki Marsel evdə fikirləşdiyim ssenari ilə getsə çox öndə oynayacaq. E, belə. İnşallah ki Marsel gol-golla udar. Belə, e, abiələr, de de deyəcəklərim bu qədər idi. Bülteni maksimum dəyərləndirməyə çalışdıq. İnşallah 5-ci gündən etibarən yenə də görüşəcəyik. Allahə emanət olun. Nə yaxşı ki varsınız. Əziyyətimizi likelarınızla dəyərləndirsə sevənərik. İnşallah ki. Hə, gəlin bir kombin də eləyək. O vaxta qədər siz like də eləyirsiz. Gəlin bir kombin eləyək. Hoşum gəldi, e, deməli nədən? Gəlin hər ta Hamburg oyununun kornerlərini, kornerlərini dəyərləndirərək 10 On, oydu, ondan açdılar. Olsun, yaxşı. Bir multikombinəliyə siz çıxardarsınız ürəyiniz istəmədiyini. Sonra Almaniyadan güvəndiyim oyun hansı idi? Nəsə bu Eintrachtın oyunu xoşuma gəldi. Eintracht Sarbrüken Eintracht oyununun Burda sarbılı kündə oyuna girəcək yəqin ki və üst gələcək. Bu bir kombinimiz olsun. DFB Pokal kombini 2.15 əmsallarla, əmsallan, bax belə 1.42 və 1.52. Sonra gəlin götürək Brighton-Bradford. Yəni bu oyunda gol-gol olmasa hansı olacaq? Bunun gol-golunu götürək və Premyer Liqadan davam eləyək. Götürək United-Chelsea-nin gol-golunu. Lyonla Chelsea-United-ə axırıncı şans verək bu 3 komandaya. Bax belə 28144. Belə, siz bunu ideallaşdırarsınız. İzah elədiklərimdən zətn siz gözəl 4lüllər, 5lər hətta çıxarda bilərsiniz. Allah ha emanət olun dostlar. Nə yaxşı ki varsınız. Həmişə dəstəyinizi hiss eləmişəm, sizin dəstəyinizin nəticəsində də üzü ağ adam içində çıxa bilərik, hər şey bir qırağa, oyun gəldi, gəlmədi. Elə gün olubşu Kənan. Qəbələndə bir dəfə ailəvi getmişdim. 1 gündə 5 nəfər yaxınlaşmışdı. Həmin gün desən atdığım 2 iki kombinin ikisi gəlməmişdi hətta. Amma bu şey ki biz qazanmışıq. O o şeydə olmuşdu. <laughs> Gözüm biri yox idi <yokuydu>, hətta. Belədir. <laughs> Yoq, Qəbələndəki qiymətlərə görə idi. Çimə bağlı. Hə. Basqında çimmişdim yerə gəlmişəm. <laughs> Öpürəm. Allah emanət olsun dostlar. Nə yaxşı ki varsınız. Həftə sonu görüşəcəyik inşallah.